Bugün ictimai siyasi fikir tariximizin ən əlamətdar və unudulmaz təqvimlərindən biridir. Yeni Azərbaycan Partiyasının yaradılmasından 32 il ötür. Bir təşkilatın təşəkkül tapması, toparlanması, cəmiyyətdə inam və güvən qazanması çətin olsa da, amma mümkün olduğu günümüzün reallığıdır. Yaranışından dövlətin güclənməsi, iqtisadi imkanların artırılması, beynəlxalq aləmdə tanınması üçün var qüvvəsi ilə çalışan Yeni Azərbaycan Partiyası bu sırada öncüldür, birincidir. Ulu Öndər Heydər Əliyevin rəhbərliyi ilə fəaliyyətə başlayan partiya təkcə ölkənin güclənməsini təmin etmədi, həm də qüdrətli dövlət kimi regionun birinciliyinə sahibləndi. Elə bugün Odlar Yurdu Universitetində bir araya gələn iştirakçılar da ilk olaraq partiyanın qurucusu Ulu Öndərin büstü önünə gül dəstələri qoydular. Yeni Azərbaycan Partiyasının yaranma tarixindən, dövlət və xalq qarşısındakı misilsiz xidmətlərindən bəhs etdilər. Millət vəkili Yeni Azərbaycan Partiyasının üzvü Samir Vəliyev Azərbaycanın taleyini düşünən insanların ölkəni böhrandan çıxarmaq üçün xalqın sınanmış lideri və müdrik oğlu Heydər Əliyevin şəxsiyyəti ətrafında birləşdiyini və ölkənin xaosa sürüklənməsinin qarşısının alındığını dedi. Ölkə prezidenti cənab İlham Əliyev tərəfindən sədrlik edilən Yeni Azərbaycan Partiyası Ulu Öndər Ümumi Lider Heydər Əliyevin qoyduğu model üzərindən bu günləri Yeni Azərbaycan Partiyası fəaliyyətini davam etdirir. 2020-ci ildə əldə etdiyimiz zəfər qələbəmiz, eyni zamanda 23-cü ildə lokal antiterror əməliyyatı nəticəsində bütün ərazilərimizdə suverenliyinin bərpa olunması, Müzəffər Ali Başkomandan cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun, Azərbaycan əsgərinin göstərdiyi qəhrəmanlıq, şücaət, rəşadət nəticəsində biz bu uğura nail olduq və bu da Yeni Azərbaycan Partiyasının yaranması günündən etibarən ən öndə duran, ən uca nöqtəsi və ən uca məqsədlərindən biridir. Bugün əminliklə demək olar ki, yaradıcısı ümumi lider olan Yeni Azərbaycan Partiyasının fəaliyyətində Heydər Əliyevin ideya və arzuları yaşayır. Qarabağ zəfərindən sonra yaranmış yeni reallıqlar fonunda Azərbaycan Partiyanın sədri, prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə parlaq gələcəyə doğru daha inamla irəliləyəcək deyə tədbir iştirakçıları qeyd etdilər.